Yanlış yollarla kiçik həcmli var dövlət qazanmaq çox da çətin deyil. Amma bunun nəticəsi həmişə ziyanlı olur. Müsəlmanlar olaraq bunu bilirik ki, haram yolla qazanılan şeydən kiçik bir hissəni yedikdə belə bütün bədənimizi zəhərləyir. Məsələn, düşünək ki, mən özümə yemək almışam. Bu yeməyi saxtakarlıqla, kimisə aldatmaqla, yalan danışaraq kimdənsə əldə etdiyim pulla almışam. Hətta bu pulu həmin adam mənə könüllü də versə, aldanıldığı üçün bu pul çirklidir. Bu yollarla qazanılan yeməyi ailəmizə apardığımız zaman, bu onların bütün daxili orqanlarına, mədələrinə, qida borlarına, bağırsaqlarına, bütün həzm sistemlərinə təsir edir. Ən əsası da enerjimiz yanlış yönlərə bölünmüş olur və beləcə də bu enerjimizi mənəvi həyatımızda istifadə edə bilmirik. Biz halal olana toxunduğumuz zaman xoşbəxt olmaq əvəzinə bizə icazə verilməyənə toxunduğumuzda nəfsimizi doyururuq. Bizə icazə verilənə baxdığımız zaman xoşbəxt olmuruq. Əksinə nəfsimiz yalnız bizə qadağan olunan şeylərlə doyur, rahat olur. Səbəb isə çox sadədir, çünki biz haram yemişik. Hansı ki, bu qadağan olunmuş, çirkli və iyrənc bir şeydir. Bizim gözlərimiz çirkli, haram yollardan gələndən başqa heç nə ilə rahatlıq tapmır. Bizim beynimiz çirkaba bulaşır və doğru şəkildə düşünə bilmirik. Edilən bu çirkli işlərə isə hələ bəhanələr də gətiririk. Və Allah Təala belələri haqqında Quranda deyir, Sələm, yəni faiz yiyənlər, qəbirlərindən şeytan toxunub dəli eləmiş kimsənin qalxdığı kimi qalxarlar. Bu, onların alış-veriş də sələmçilik kimidir demələrinə görədir. Biz müsəlmanlar haram olan şeylərə maraq və vurğunluq göstərən şeylərdən uzaq durmalıyıq. Çünki bu həvəs varlığını daha varlı, kasıbı da daha kasıb edir. Yəni, birinin çoxlu pulu var və bunu kasıblara borc olaraq faizə verir. Bu kasıb insanlar həmişə sənin üçün çalışırlar və daimə sənə çoxlu pul gəlir. Həmin insanlara isə həmişə daha az qalır. Hər şeyin nəticəsində isə çirkli pulu yiyən insan həmişə şeytanın ona sahib olduğu vəziyyətdə qalır. Bunun nəticəsidir ki, onlar öz xanımları ilə deyil, başqa qadınlara baxdıqları zaman xoşbəxt olurlar. Özləri üçün halal çərçivədə olanları deyil, haram olana, uzaq durulması lazım olan şeylərə toxunduqları zaman həyəcanlanır, xoşbəxt olurlar. Düşündükləri zaman pis şeylər düşünər, yalnız çirkab düşüncələrdə xoşbəxtlik taparlar. Paç fikirlər onların heç zaman ağlına gəlməz. Eyni ilə insanları mühakimə etdikləri, onların arasında seçim etdikləri zaman ağılları qarışar. Necə düşünməyin lazım olduğunu bilməzlər. Adi və sadə riyaziyyatı belə bilməzlər. Çünki onlar düzgün üsulla, doğru şəkildə düşünə bilmirlər. Sanki beyinləri yoxdur və onlar bir insanın doğru, digərinin yanlış olduğunu görməyə qadir deyillər. Çünki beyinlərini haramla qidalandırıblar. Buna görədir ki, biz halal olana, icazə verilənə sıxca bağlanmağımızın vacibliyini anlayırıq. Bizim etik biznes haqqında öyrənməli olduğumuz hələ çox şey var. Deməyimiz də bu səbəblərdəndir. Biz çox doğru, aydın və düzgün olmalıyıq. Düşünək ki, biz bir maşın satırıq və belə halda həqiqi bir müsəlmanın sərgiləməli olduğu davranış belədir. Mən bir dəfə qəza etmişdim və maşının burası zədələnib. Düzdür, maşın çox yeni görsənir, güclü mühərriki var, amma defektlərini də sənə deməliyəm. Problemləri də budur. Artıq almaq və ya almamaq sənin seçimindir. Bu davranış həqiqi müsəlman insanın davranışıdır. Amma müsəlman olduğunu iddia edən digər bir insan deyir ki, yox qardaş, heç bir problemi yoxdur. Nə qaza görüb, nə də digər problemi var. Çox gözəl maşındır, al, sür. Bu insan üçün mühərriki göz önündədir. Yoxlaya bilərsiniz, almaq istəyirsinizsə buyurun demək, bir öncəki hərəkətdən daha yaxşıdır. Ona görə də bizim seçim etməyimiz lazımdır. Birinin nəticəsində biz Allahın lütfünü qazanmış olacağıq, digərində isə bu lütfdən məhrum olmuş olacağıq. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.